Bunlar bizi 200 ildən artıqdır torpaq itirə-itirə gələn bir millətdən torpağı alan bir millətə çevirdilər. Təbii ki, bu işlər Müzəffər Ali Başkomandanın, Cənab Prezidentimizin, Müzəffər Azərbaycan Ordusunun dəstəyi ilə oldu. Onların təşkilatçılığı ilə, Cənab Prezidentin, Ali Başkomandanın uzaq görən siyasətinin nəticəsində bunlar oldu. Ona görə də və Masallının çox gözəl bir adət ənənəsi var. Mən bunu başqa rayonlarda, bu işlədiyim rayonlarda açıq deyəcəm, hiss eləməmişim. Bugün Masallının vətənpərvər sahibkarları o istər döyüş ərəfəsindəki 44 günlük döyüşdə Masallı sahibkarları bu qazilərin, döyüşən əskərlərin minə yaxın ki Masallıdan qismən səfərbərliyə göndərilmişdi. 207 min manata yaxın məbləğdə onların evlərinə ərzaq yardım edən. Bunu Masallının bir qrup seçilmiş iş adamları edən. Və bu gözəl bulaq kompleksinin də tikintisini iş adamları edib. Bu elən bu obanın qabiliyyətli, vətənpərvər, öz şəhidinə dəyər verən insanları edib. Pul qazanmaq olur, amma hər adam onu belə işlər üçün xərcləyə bilmir. Mən bu işdə əməyi olan o insanların hər birinə öz dərin təşəkkürümü, ehtiramı bildirirəm. Allah, deyirəm, balalarınızı saxlasın. Allah sizləri qadabaladan qorusun. Allah min əbədin versin. Əziz tədbir iştirakları, bugün yaxşı gündür. Şəhidlərimizin ruhu buradadır, bizləndir. Onsu da biz, nə qədər Azərbaycan var, biz varıq bu şəhidləri, unutası deyilik. Onların təkrar-təkrar ruhu qarşısında baş əyirik və bugün bu gözəl gündə bu abidənin açılışına gəlmişik. Mən istərdim, Allahın köməklə torpaqlarımız azad olundu və bu torpağı azad eləyən də Azərbaycan xalqı oldu, Azərbaycan övladları oldu, sizin övladlarınız oldu, sizin qardaşlarınız oldu. Ona görə də bəli, bu gün şərəfli bir gündür. 29 il idi ki, biz Şuşanı Şuşasız keçirdirdik. 29 il idi ki, 8 may bizim üçün müsibət idi. Amma 8 noyabr 8 mayı altına aldı, onu tarixdən çıxartdı. Bu əlbəttə ki, bu qələbə bizim qazilərimizin qələbəsidir, şəhid olanlarımızın qələbəsidir və bir övlad olaraq sizlərin yetirdiyi övladdır, məktəbin yetirdiyi övladdır. Əgər bu məktəblər, məktəbin müəllimləri bizim şahidlərimizə vətəni sevgi ilə bağlı, sevmənlə bağlı dərsi keçə bilməsəydi, evdə, ailədə halal çörəklə bu uşaqları böyüdə bilməsəydilər, torpaqlarımız nə vaxt azad olunacaqdır, o məlum deyildir. Allaha min şükür ki, torpaqlarımız azaddır. Həm də siz onu bilirsiniz. Bir daha deyirəm, bütün Azərbaycan bu müharibədə iştirak elədi. Tək əskərlərimiz yox. Amma müharibənin qəhrəmanı dövlət başlığında dediyi kimi əskərlərimizdir. Bütün xalq iştirak elədi. Masallı da, peki Şahin müəllim onu demədi, təvəzzükar elədi, qısa dedi, həqiqi mənada Azərbaycanın bir bölgəsi olmaqla yanaşı Azərbaycana nümunə oldu. Müharibə dövründə biz müharibə başlanan kimi bəli, yəni könüllü gedən, əsgərdə olan heç bir insanın ailəsi demək olar ki, ərzaq baxımından çətinlik olmadı. Biz bütün Azərbaycana nümunə oldu. Təbii ki, Masallının icra hakimiyyəti onun rəhbərliyi bu təşəbbüsü irəli sürdü, amma bu təşəbbüsü yerinə yetirəndə sizlər oldu. Ona görə biz fəxr edirik ki, Şuşa, Cəbrayıl, Kəlbəcər, Laçın və işğaldan azad olan torpaqlar Masaldan məsafədə uzaq olsalar da, amma qəlbimiz eyni qəlb oldu. Şuşa üçün vuruşan da, Cəbrayıldə şəhid olanlar da vətən deyə şəhid oldular və ali məqama çatdılar. Bugün həlbəttə xoş gündür, biz qalibik. Və təbii ki, onu da bilirsiniz ki, bugün də Qarabağda quruculu işləri gedir. Dəqiq məlumat deyirəm, Masaldan da kifayət qədər bizim, yəni, kişilərimiz var ki, hər sferada işləyirlər, bir quruculu işində fəal iştirak edirlər. Mən hətta deyə bilərəm ki, elə kənd var ki, kənddən bu dəqiqə 40 nəfər Masaldan işçi işləyir. Bütün bunlar o deməkdir ki, müharibədə silah attıq, əlimizə tüfəng götürdük, avtomat götürdük.
bu gün də əlimizlə quruculuq işləri aparırıq. O işləri aparırıq ki, dövlət başçının dediyi kimi biz Qarabağı cənnətə döndərəcəyik və bütün dünya da görəcək ki, torpaq bizimdir ki, biz o torpağı xarabalığı erməni tərəfindən döndərilib, ancaq biz o torpağı cənnətə döndərəcəyik. Bu gün də xoş bir gündür. Hamımız sizin yanınızdayız. Siz bizim yanımızdadır. Şəhid olanların ruhu qarşısında baş əyirik. Allah rəhmət eləsin. Onlar daha Azərbaycanın qəhrəmanıdırlar. Nə bir küçənin, nə bir məhəllənin, nə bir evin yox bütün Azərbaycanın. Allah onlara rəhmət eləsin və mən əminəm ki, Qarabağda əminamanlıq yəni onsuz da başlayıb və bu əminamanlıq sona qədər davam edəcək və bir də tarixdə bizə dərs oldu ki, biz torpağımızı o qədər sevməliyik ki, düşmənin də cəsarəti çatmasın ki, torpağımıza tərəf meyilli olsun. Allah sizin hamımızdan razı olsun. Təşəkkür edirəm. Sağ olun. Millət vəkilimiz məşhur məndir. Hər vaxtınız xeyir. Bugün həqiqətən qürur verici gündür. Bugün qürur verici ona görə ki, bizim torpaqlarımızı azad edən əsgərlərimiz üçün arzuda qoyuruq. Bugün qürurlu gündür ki, o yükü üzərimizi daşıyan 90-cı illərdəki 1-ci Qarabağ müharibəsində şəhid olan övladlarımız ruhları şaddır. Onlar azad Qarabağ üzərində ruhları uçur. Mən bu günləri kənd cəmaatında bu abidənin açılmasını zəhmət edən hər bir kəsə minnətdarlığımı bilirəm. Bu abidə bizə yaddaşımızı həmişə yeniləməyə xidmət edirdi. Çünki bizim düşmənlərimiz hələ bitməyib. Onların Azərbaycan torpağında hələ də gözləri var. Biz bu abidəni qoymaqları gənc nəsillərimizi elə yetişdirməliyik ki, onlar daha vətənpərvər olsunlar, vətən uğrunda hər şey hazır olsunlar. Biz də ki, biz bu döyüşlərdə, bu müharibədə bütün xalqımız, o cümlədən bu kəndin nümayəndələri göstərdi və bir daha mən hamıya minnətdarlığımı bildirirəm ki, bu şəhidlərimizin ruhunu bu cür qiymətləndirir və bu günləri hamı heç bir də saniyə olsun belə yaddan çıxmır. Şəhid ailələri bizim hamımızın baş tacımızdır. Allah bütün şəhidlərimizi rəhmət eləsin, onların ruhlarını şad eləsin və biz onları həmişə yaşatmalıyıq. Bu bizim hamımızın borcudur və bu günləri bu nümunə bu borcun arxasında bizim cəmaatın elin durduğudur. Allah rəhmət eləsin bir daha şəhidlərimizi. Allah rəhmət eləsin. Buyur. Danış. Söz edin. Hörmətli basın, mənə söz verdiyinizə görə çox sağ olun, minnətdaram. Siz rayonumuza gələndən bəri rayonumuzda orduna çox avadlı işlər görürsünüz. Ona görə də sizə minnətdaram. Və bizim öz kəndimizdə də göstərdiyiniz qayğılar hamısı göz qabağındadır. Qaldı ki, şəhidlər barəsində çox danışmaq olar. Mən qısaca deyim ki, mən fəxr edirəm ki, mənim evladım vətən yolunda şəhid olub. Və mənim və eyni zamanda kəndimizin də başı ucu edir. Mən sizə çox minnətdaram və hörmətli prezidentimizə çox minnətdaram ki, bizim prezidentimiz Ali Başkomandan kimi də Azərbaycan torpağını azad etdi, Qarabağı da azad etdi. Qarabağda görünən işlər indi hal-hazırda göz qabağındadır, hamı görür və bu bizim prezidentimizin göstərdiyi qayğı nəticəsidir. Mən sizə minnətdaram, çox sağ olun. Sağ olun, Allah şikayətlərimizə rəhmət eləsin. Gəlin, gəlin, gəlin.